Optimist sinfi üzrə yelkənçilərimiz Fransada keçiriləcək Avropa çempionatında mübarizə aparacaq. Komandamız qitə miqyası yarışa Türkiyənin İzmir şəhərində hazırlaşır. Baş məşqçi Seyhun Yıldızın rəhbərliyi etdiyi komandanın heyəti Kristina Kərimova, Fidan Ağazadə, Səxavət Əzimov, Murad Hacızadə və Timur Skaçevskidən ibarətdir. Təlimlərdə Yunanıstan, Malta, Bolqarıstan və Türkiyədən olan kollektivlər də iştirak edir. Hazırlıq zamanı yelkənçilər xüsusi çətin tapşırıqların öhdəsindən gəlməyə olublar. İki iştirakçıdan biri yelkəni tünd qara eynəklə idarə edib. Məlum tapşırıq yelkənçilərin peşəkarlığını və sayıqlığını artırmaq məqsədi daşıyır. Xatırladaq ki, Yelkənli İdman Federasiyasında hazırda Optimist və Lazer sinifləri üzrə iki komanda formalaşıb. Bu siniflər üzrə ayrı-ayrılıqda xaricdən dəvət edilən iki baş məşqçi fəaliyyət göstərir.